Kəkli Otu filminin yaradıcıları Sinemazadə Studiyası təqdim edir. Dekabrın 1-i Heydər Əliyev Sarayında ölkənin məşhur simaları və türk ulduzlarının iştirakı ilə ilin ən gözlənilən, ən ulduzlu filmi Qış Nağılı filminin qala gecəsi olacaq. Biletləri şəhərin bütün kassalarından və iTicket az saytından əldə edə bilərsiniz. Bizim yeni il ən çox gözlənilən filmlə başlayır. Yeni filminiz mübarək!